Hamıya salam, ben bugün sizlerle şokolatlı hırt hırt çöreğinin reseptini paylaşacağım. Bize lazım olacak kakao, duz, şeker tozu, un ve otak temperaturunda saklanılan margarin yağı. Dərin qab götürüp margarin yağını əlavə edirik. 2 stəkan şəkər tozu, 1 çay qaşığının ucunda duz, 1 xörək qaşığı kakao töküb yaxşı-yaxşı qarışdırırıq. Sonda da 2 stəkan un əlavə edib yoğururuq. Ələ yapışmayan bir xəmir alınacaq. Xəmiri iki yerə ayırırıq. Əlimizlə bu şəkildə forma veririk. Paketə qoyub 1 saatlığına dondurmada saxlayırıq. Bir saat keçdi, xəmiri götürürük. Bu qaydada kəsirik. Forma veririk. Və 180 dərəcəlik sobada xrustaşi olana qədər bişiririk. Budur, artık kakaolu hırt-hırt çöreğimiz hazırdır. Çayla birgə süfrəyə verə bilərsiniz. Sağ olun, izlədiyiniz üçün təşəkkür. Yeni video reseptlərimdə görüşənə dək. Hələlik.